Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz sabah və bir gün Bakı şəhərində keçiriləcək kənd təsərrüfatı məhsullarından bağlı, yarmarkadan bağlıdır və ekranda gördüyünüz kimi bununla bağlı Şərq qəzetinə açıqlama vermişəm və Şərq qəzetinin bugünkü nömrəsində bu açıqlamanı oxuya bilərsiniz. Eləcə də şərq.az saytına da daxil olub. Gördüyünüz bu linkə daxil olub. Açıqlamamla tanış ola bilərsiniz. Əslində götürəndə yarmarkaların keçirilməsi müsbət hal kimi dəyərləndirmək olar. Səbəb ondan ibarətdir ki, kəndli birbaşa olaraq burada iştirak edir və heç bir rüsum ödəmədən müvafiq ayrılmış yerlərdə öz məhsullarını sata bilir. Bundan əlavə birbaşa olaraq müştəri ilə təmasçı olur. Özünün gətirdiyi məhsulların müsbət və mənfi tərəfləri müştəri tərəfindən qeyd olunduqda onları nəzərə alır. Digər məqam ondan ibarətdir ki, artıq kəndli məhsulların birbaşa olaraq şəhərə gətirməklə həm də qiymət bazarda olan qiymətə təsir də edə bilir. Bu cüzvi olsa da, amma mühüm hissə kimi qeyd etmək olar. Digər müsbət məqam ondan ibarətdir ki, yarmarkalara gələn şəxslər də məhsulları birbaşa olaraq kəndlidən alırlar və ucuz qiymət alırlar və kəndlidən bazarlara birbaşa çıxışı məhdud olduğu üçün artıq onlar üçün yaradılmış şəraitdən istifadə edə bilirlər. Amma mənfi hissələr də burada var. Mənfi məqamlar ondan ibarətdir ki, kəndli gətirdiyi məhsulu müvafiq vaxt ərzində, yəni müəyyən vaxt ərzində satmalı olur. Çünki kəndlinin şəhərdə qalması müəyyən qədər xərc tələb edir və bu xərcin qarşılanması üçün üstəlik burada logistika məsələləri var, təminat məsələləri var. Amma təminatı burada götürsək, Kənd Təsərrüfatı Nazirliyi verdiyi üçün burada əsas məqam ondan ibarət olur ki, kəndli əgər onu yerlə təmin eləməkdən əlavə qalmaq şəraiti, eləcə də geri dönmə hissələri də nəzərə alınsaydı, daha yaxşı olardı və kəndli artıq məhsulların zay olmaması üçün və vaxt müddəti baxımından tez bir zaman ərzində, burada da gördüyünüz kimi qeyd olunub, tez bir zaman ərzində satıb qayıtmağı fikirləşir. Digər təsir edici məqamlar ondan ibarətdir ki, Kənd Təsərrüfatı Nazirliyi bu yarmarkalara nəzarəti gücləndirməlidir. Çünki müvafiq qurumların əməkdaşları da bazarlara müdaxilə, yəni bu yarmarkalara müdaxilə edir. Dəfələrlə mətbuatda da bununla bağlı məqamlar ortaya qoyulub. Yarmarkada kəndli öz məhsulunu sata bilməməsinin səbəbi də müvafiq icra edici qurumların onlardan sənədlərin tələb edilməsi, yəni lazımsız, lüzumsuz sənədlərin tələb olunmağı, bununla bağlı vəsait ödənilməsi və s. məqamlar da olub ki,
kendi artık bu yarmarkada öz məhsulunu satmaqdan da vazgeçmeli olup. Daha etraflı siz qeyd etdiyim kimi sayta daxil olup. Buradan da oxuyabilirsiniz. Eləcə də qəzetdən də həmçinin. Diqqətinizə görə teşekkür ederim. Sağ olun. Sağ olun.